Solmaz çiçekler, solmaz duygular. Kalbinde cücərən arzuları görəsən hansı rənglə boyayırdı? Dünyada nə qədər rəng var, amma onlardan hansısa solmur. Bircə bunu bilsəydi. İlkin yaddaş, əzəl yaddaş, görəsən nədən bu qədər vacibdir? İnsanı tanımaq, ya da tanıtmaq istəyirsənsə, o yaddaşa qayıtmalısan. Onun əzəl yaddaşı, qələm və sənət adamlarının işıq saçdığı bir aləmdən bağlı idi. O yerdə ki, bir vaxt Hüseyn Cavid balaca qızcığazın saçlarını oxşayaraq adını soruşmuş. Solmaz adını işitəndə fikrə dalıb, vaxt gələcək, elə solacaqsan demişdi. Ürəklərin qara qorxusu, 37-nin havasını hiss eləyənlərin solmazlığa gümanı vardımı o zamanlar? Yaradıcılığın uşaqlarla bağlı bütün istiqamətləri gözəl və maraqlıdır. İstər bədii əsər olsun, şeir, poema, rəsm əsəri, geyim, hətta kukla. Yəni, uşaqların o dünyasındakı təmizlik, saflıq sanki bu qiymətli sərvətlərə də xopur və istər-istəməz cazibə yaradır. Bəlkə də buna görə Respublikanın əməkdar rəssamı Solmaz Musayeva ömrünü uşaqlar aləminə bağladı. Yəni, o Azərbaycanın ilk kukla rəssamıdır. O, 1928-ci ilin yazında dünyaya gəlmişdi. Ziyalı bir ailənin övladı idi, Solmaz Musayeva. Anası müəllim idi. Uzun müddət məktəb direktoru işləmişdi. Musayevlər ailəsində həmişə görkəmli yazıcı və şairlər, rejissorlar yığılardılar. Atası Qurban Musayev dramaturq, əmisi Qılman İlkin isə yazıcı idi. Belə bir mühitdə böyüyən Solmaz Musayeva rəssamlığa meyil salmış, taleyini sənətlə bağlamışdı. Azərbaycanda kukla animasiyasının yaradılması, həmin o animasiyanın istiqamətinin formalaşması məhz Solmaz xanımla və rejissor Vaqif Beybutovla bağlıdır. 1976-cı ildən başlayaraq Azərbaycan telefilmdə, məhz bax bu məkanda artıq kukla animasiya filmləri çəkilməyə başladı. Və Göyçək Fatma, Sağ Ol Dostum, İlham, bax bu maraqlı animasiya filmləri yarandı. Kukla animasiyası ümumiyyətlə dünyada çoxdan yaranmış bir animasiyanın istiqaməti idi. Amma Azərbaycanda bunun inkişafı, formalaşması bu şəxsiyyətlərlə bağlı. Teatr. Bu sənət məbədi hələ uşaq ikən onun xəyallarını bəzəyirdi. Atasının əsərlərini teatr səhnəsində izləmək istər-istəməz onu bu mühitlə bağlayırdı. Sonralar xatirələrində teatr səhnin diqqətini daha çox cəlb elədiyini qeyd edən Solmaz Musayev üçün bu sənətdə nümunə ilk qadın teatr rəssamı Bədurə Əfqanlı olmuşdu. Solmaz xanım çox özünə məxsus bir adam idi. Öz dünyası var idi, öz aləmi var idi. Və əlbəttə onun bir şəxsiyyət kimi, bir insan kimi müxtələşməsinə onun o ailəsi çox böyük təsir göstərmişdi. Onların evində həmişə gözəl məclislər qurulurdu. Ədəbi bədii gecələrdir, mən deyərdim belə, bir yaradıcılıq təşkilatı idi. Çünki bura o dövrün ən işıqlı simaları gəlirdi. Hüseyn Cavid, Mikayıl Müşfiq, o dövrün aktyorları, aktrisaları, Sonahan Xaciyevanı xatırlayır, Əzəhan Məmmədovanı,
Mərziyə xanımı. Və Solmaz xanım mənə danışırdı ki, o heç zaman öz oyuncaqları ilə oynamazdı. Onlar qalırdı bir qıraqda, o maqnit kimi onu çəkirdi özünə bu məclislər, oturub qulağı asırdı. Əlində də həmişə albom, əlində qələm, hansı eskizlər eləyirdi. 1952-ci ildə Əzim Əzimzadə adına rəssamlıq məktəbinin rəngkarlıq fakültəsini bitirən Solmaz Musayeva təhsilini Muhin adına Leningrad Ali Rəssamlıq Məktəbində Dekorativ Tətbiqi Sənət Fakültəsində davam elətdirir. Amma bu da yetmir. Canından çox sevdiyi anasının arzusuna biganə qalmayan rəssam Xarici Dillər İnstitutunun İngilis Dili Fakültəsində təhsil alır. Dil öyrənməyin faydasını isə sonralar daha çox hiss eləyir. Beynəlxalq festivallar, sərgilərdə səlis ingiliscəsi ilə diqqət çəkər, bəzənsə tamaşaları özü sinxron tərcümə eləyərdi. O həmişə istəyirdi ki, onun əsərləri, onun tamaşaları Azərbaycan yazıçıların, Azərbaycan folklorunun, nağılların, rəvayətlərin əsasında həmişə də belə də olurdu, onu rəayət eləyirdi. Bir dəfə mən bir ifadə tapdım və ona sonra söylədim ki, belə gözəl bir ifadədir ki, bugün uşaqdır, sabah vətəndaşdır. O qədər onun xoşuna gəldi ki, mənə dedi, əgər istəyirsiniz, təyin eləyirsiniz, mənim devizim nədir? Mənim devizim budur. Və həmişə ona xidmət eləyirdi. Bu kuklalar, gəlinciklər oynamaq üçün yox, məhz oyun üçündür. Uzun illər quruluşçu, sonra isə baş rəssamı olduğu teatrın həmişə pərdə arxasında olan Solmaz Musayeva verdiyi səhnə tərtibatları və kuklaları ilə tanınıb. Onun kuklaları, sərhədləri, səhnələri fəth edib, müəllifinə şan, şöhrət, ad, san gətirib. Təqaüdə çıxdıqdan sonra da kuklalarla bu xoş ünsiyyət davam edib. Müxtəlif suvenir gəlinciklər hazırlayan Solmaz Musayeva burada da uğur qazanıb. Azərbaycan milli geyimlərini, kaloritini, geyimlərdəki bənzərsiz naxışları, bəzəkləri dünyaya göstərə bilib. Atası Qurban müəllim tez-tez Solmaza kuklalar alıb gətirərmiş. Solmaz bu kuklalara baxar, ağzını büzər, gözünü qıyar və ağlamsına, ağlamsına deyərmiş. Ay ata, nə olar? Mənə qara göz kukla var. Nə qədər göy göz kukla var? Düz evdəkilər uşağın bu şıltaqlığına gülərmişlər, onu bir zarafat kimi qəbul edərmişlər. Amma atası Qurban müəllim dərin düşüncələrə qərq olarmış və öz-özünə deyərmiş. Uşaq düz deyir axı. Babinskaya İnkişaf Pillələri adlı məqaləsində Malçiş Kibalçiş və Qaravəlli tamaşaları haqqında yazırdı. Rəssam Solmaz Musayeva ümumiləşdirilmiş həyat təfsilatlarından uzaq kuklalar yaratmağa meyil eləyir. Rəssam Solmaz Musayeva iri planda işləməyi sevir. Qaravəllinin böyük statik maskaları özləri çox şey aydınlaşdırır. Solmaz xanım Sovet animasiyasının sütunlarından biri olmuş Roman Kaçanovla yaxın tanış idi və özü də mənə onu söyləmişdi. Və bir neçə dəfə Moskvada olmuşdu, müəyyən öz eskizlərini, öz işlərini ona göstərmişdi. Məsəl üçün, məşhur kukla animasiyası SSR-də çox məşhur və dünyada Çiburaşka, Timsah Gena, bax bu əsərlər Məhz Roman Kaçanov tərəfindən çəkilib və o, Solmaz xanımla Vaqif Beybutovun filmlərinə yüksək qiymət verirdi. Və məsələ ondadır ki, o zaman, bax, o həmin o kuklalar Soyuz multfilmdə Moskvada hazırlanırdı, Solmaz xanımın eskizləri əsasında. Mənim əsl yaradıcılığım uşaqlara həsr olunub. Ömrüm boyu nə etmişəmsə, onlar üçün etmişəm deyən rəssam, onların bacarıq və vərdişlərinin erkən yaşlarda formalaşdığını düşünərək uşaqların xəyal gücünü inkişaf etdirməyi vacib sayırdı. 1965-ci ildən Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrına dəvət alan Solmaz Musayeva burada əvvəlcə rəssam, sonra quruluşçu rəssam kimi işləyib.
Uzun illər teatrın baş rəssamı olan Solmaz xanım 25 il ərzində 60 kukla tamaşasına səhnə tərtibatı verib. Teatrda da həyatın bir böyük hissəsi keçmişdir. Bütün premieralarda orada, o qrim otaqlarında olurdu aktyorlar və Möhsün Sənani ona hətta öz qrim qutusunu bağışlamışdı ki, onun ən dəyərli, ən çox xatırladığı həyat boyu hədiyələrdən birisi idi. Solmaz xanım əlbəttə mənim nəzərimdə çox məqsədyönlü insan olub, çünki lap əvvəlcədən öz həyatının istiqamətini müəyyənləşdirmişdi. O Əzim Əzimzadə adına bu rəssamlıq məktəbində oxudu 5 il ərzində və orada bir peşəkar kimi artıq püxtələşdi. Sonra da Leninqrada getdi, orada Muhin adına Ali Sənət Akademiyasının o tətbiqi sənət üzrə daxil oldu, orada oxudu və artıq imtahanda o özünün yenə də məxsusiliyini bir növ sərgiləmiş oldu. Elə bir figur quraşdırmışdı oradakı, bir növ yanakı onu yerləşdirmişdi və o komissiya üzvləri ondan soruşanda ki, axı qızım, niyə belə eləmişsin? O deyir ki, bu qız inciyib, deyir. Ona görə biraz bax belə inci bir formada onu təsvir eləmişdi. Onlar demişlər, ya bu qızın gözəl böyük bir zəngin təhəyyülü var. Həqiqətən də onlar səhv etmədilər. Solmaz xanım çox parlaq sənətkar idi. O olmasaydı, Azərbaycan teatrının incəsənətinin tarixində, xüsusən kukla teatrının tarixində çox boşluqlar olardı. O maska kuklalar yaratmırdı. Kuklaları maskalıqdan çıxarıb canlı insanlara çevirirdi. Məryəm Əlizadə, əməkdar incəsənət xadimi. Ona sifariş elədilər bir sərgi. Kukla teatrının qabağında bir keçid var. Onu o vaxt 80 yaşı var idi, qış idi. Açıq sizə deyim ki, mən etiraz elədim. Dedim ki, ana, sən çətin olacaq, 80 yaşın var. Qışdı, mənə dedi ki, yox, birinci növbədə mən söz vermişəm, ikincisi də mən özüm də istəyirəm onu eləyim. Niyə görə? Ki, bizim uşaqlarımız o keçiddən keçərkən o ədəbiyyatın, o bizim milli kodların təsirinin altında onların təfəkkürü püktələşdi. O çox vacibdir. Mickey Mouse'un təsirinin altında yox, bizim nağıllarımızın, bizim əsərlərimizin, bizim yazıçılarımızın əsərlərinin təsirinin altında. Onun da elədi, çətinliklə, 80 yaşı var idi, amma onu elədi. Azərbaycan Qadın Toyu. Bu kompozisiya rəssamın yaradıcılığında ən uğurlu işlərdən sayılır. İlk dəfə 1995-ci ildə Səttar Bəhlulzadə adına salonda Novruz sərgisində nümayiş etdirilən 25 kukladan ibarət kompozisiya zəngin kolorit ilə diqqəti cəlb edir. Əməkdar mədəniyyət işçisi Rəşad Əhmədzadə deyir, Solmaz xanım çox istedadlı, peşəkar rəssam idi. Klassik kuklaçılığı yaxşı bilirdi. Kuklanın imkanlarına dərindən bələd idi. Səhnəni duyurdu. Və buna görə də piyesi oxuyarkən, rejissordan əvvəl artıq kuklanın quruluşunu, formasını, hansı texnikada onun hazırlanacağını bilirdi. Həmçinin, Solmaz xanım Azərbaycan folkloruna da yaxşı bələd idi. Hazırladığı bütün tamaşalarda, eskizlərdə milli xüsusiyyətləri saxlamağa çalışırdı. İnsan işinə gedəndə bayrama gedən kimi gedir. İşindən də evinə qayıdanda bayrama gedən kimi qayıdır. Odur ki, mənim ailəm də çox ideal ailə idi. İşim də çox sevimli işim. Mən ora gedib özümü tapdım orada. Bir rəssam kimi özümü tapdım. Thank you.
Burada çalışdığı 25 il ərzində əl əməyi, göz nuru ilə ərsəyə gətirdiyi kuklalar balacaların sevimli qəhrəmanına çevrilə bilirdi. Çünki o, bu dünyaya uşaqların gözü ilə baxmağı bacarırdı. Solmaz Musayeva qəlbindəki uşaq saflığını, şıltaqlığını qoruyub saxlaya bilmişdi. Elə buna görə də təkcə səhnələrin, rənglərin yox, elə balaca tamaşaçıların da dilini yaxşı bilirdi. O, 6 çizgi filminə quruluş verib. 1987-ci ildən başlayaraq, fərdi yaradıcılıqla məşğul olan sənətkarın yaratdığı 4000-dən artıq etnografik suvenir kuklalar dünyanın müxtəlif muzeylərində, şəxsi kolleksiyalarında saxlanılır. Solmaz xanım ömrünün sonlarına yaxın verdiyi bir müsahibədə demişdi. Qocalıq adamı çox yorur. İnsan çox əldən düşür. Əmim xalq yazıcısı Qılman İlkin 100 yaşında dünyasını dəyişdi. Sənətimi hələ də çox sevirəm. Həyatda heç bir kəsi sənətim qədər sevməmişəm. Ona görə də Allah mənə bu xoş günləri yaşadıb. O, Azərbaycanın ilk kukla rəssamı elə belə olmadı. 4000-dən artıq əsəri var. O, kuklaları o qədər sevirdi. Və özdə, deyim ki, adicə kukla yaratmırdı. O, bölgələr üzrə kuklaları yaradırdı. Hər bölgənin geyimini onun libasında əks etdirirdi. Etnik xüsusiyyətlərini mütləq o geyimlərdə verməyə çalışırdı. 90-cı illərdə Pakistanda festival keçirilir. Solmaz Musayevanın da əsərləri ona xüsusi mükafat verirlər. Ondan biri müxbir müsahibə götürəndə Solmaz xanıma sual verir. Siz bu festivala nə ilə qatılmışsınız? Solmaz Musayevanın cavabı müxbirə çox qəribə gəlir. Balalarımla qatılmışam. Necə? Gəlinciklərlə? Deyir, onların canı nəfəsi olmasa da, onlar mənim balalarımdır. Solmaz Musayeva milli ruhlu bir sənətkar idi. Hər bir rəssam öz xalqının ruhunu ifadə edir. Ortaya çıxan hər bir əsərə görə o dərin həyəcan keçirirdi. Solmaz xanım belə hesab edirdi ki, obrazları yaratmaq üçün əsərin məzmununa diqqət yetirmək lazımdır. Uşaqlara nə demək istəyirik? Onu hansı formada çatdırmalıyıq? Bütün bunlar isə İş üslubunun incəlikləridir. Hər bir tamaşa öz orijinallığını saxlamalı, biri digərinə bənzəməməlidir. Solmaz xanım əlbəttə bir çox sahələrdə rəssamlıq sənətinin özünü göstərmişdi. O qrafik idi, o yaradıcılığına məhz qrafik kimi başladı. O kitablara illüstrasiyalar yaradırdı. Amma onun yaradıcılığında əlbəttə kukla teatrı çox böyük bir önəmli mərhələdir və əlbəttə onun həyatının mənasıdır. Və mən bilirsiniz nə demək istəyərdim? O vaxt 70-ci illəri idi, mənim yaxşı yadımdadır, mən o vaxt məktəbli idim. Əlbəttə bizim dram teatrıda çox gözəl tamaşalar o zaman qoyulurdu. Onlar hayrəsi bir hadisəyə çevrilirdi. Amma yadıma gəlir ki, kukla teatrıda Azərbaycanda məhz o illərdə çox böyük müvəffəqiyyətlər qazanır. Və hətta kukla teatrının tamaşaları, dram teatrının tamaşaları ilə rəqabət aparmağa başladı. Mən xüsusi olaraq o anların əsəri əsasında qoyulmuş Qarabəli tamaşasını qeyd etmək istərdim ki, mənim çox yaxşı yadımdadır ki, necə böyük bir əks-səda, rezonans doğurmuşdu o tamaşa və bu tamaşanın hadisəyə çevrilməsində əlbəttə Solmaz xanımın yaratdığı o kuklaların çox böyük rolu vardı. Solmaz xanım bütün şüurlu həyatını səmərli yaşayıb. Ömrünün sonlarında belə kukla teatrına gələr, özü də bir tamaşaçı kimi zalda əyləşər, uşaqlarla bərabər səhnəni izləyərdi. Balaca dostların sadəlövh dünyası onun üçün çox əziz idi. Və hər dəfə onlara qoşulanda bu sənəti seçdiyi üçün özünü haqlı sayardı. Dəlicəsinə o öz nəvələrini istəyirdi. O belə bir obraz idi və indi də bulvara gedəndə, o keçidi keçəndə, onun əsərlərini görəndə mən başa düşürəm ki, anlayıram ki, nə qədər düzgün
o istiqamət seçmişdi. O ifadəni ki, çox xoşlamışdı, bugün uşaqdır, sabah vətəndaşdır, ona həmişə o xidmət edir. Solmaz xanım həm sənətin zirvəsini, həm də qocalığın ucalığını yaşadı. Dünyanın gözəlliyini sənətin gözü ilə görməyi bacardı. İllər ona həyat və insan haqqında çox böyük bir təcrübə qazandırdı. Səbirli, əzimkar olmağı öyrətdi. İstedad və düşüncənin vəhdətindən doğan əsərləri ilə əbədi olaraq könüllərə köçdü. Şuşalı qadın Şirvanlı xanıma qonaq gəlib. Bu əsər UNESCO-nun qərargahında da sərgilənib və orada da durur. Onun ən böyük arzusu idi ki, Şuşa işğaldan azad olunsun, onun gəlincikləri Şuşada sərgilənsin. Təəssüf ki, bu şad günü, bu qələbə gününü görmədi, amma ruhuna yəqin ki, bəllidir ki, Şuşamız bugün azaddır, firavandır və gün gələcək tezliklə biz Solmaz Musayevanın min bir əziyyətlə, min bir məhəbbətlə, həvəslə düzəltdiyi o gəlinciklərin, o kuklaların sərgisini Şuşada cıdır düzündə görəcəyik. Bir zamanlar uşaq xəyalı ilə solmaz rəngi axtarıb danmaq istəmişdi. Amma aradan keçən illər rənglərin solmazını dünyaya tanıtdı. Sənətin sevgisi ilə zirvəyə ucalan solmazı. Solmaz Musayevanı.